İsrail ordusu Livanda hərbi əməliyyatları davam etdirir. BMT sülh məramları növbəti dəfə hücuma məruz qalıblar. Bu barədə Livan Milli Xəbər Agentliyi məlumat yayıb. Livanın cənubunda Nagura şəhərində BMT-nin Livandakı müvəqqəti qüvvələrinin qərargahında müşahidə gülləsi atəşə tutulub. Bir neçə sülh məramlı yaralanıb. Livandakı BMT sülh məramları ötən gündə İsrail hərbçilərinin hücumuna məruz qalmış 2 nəfər yaralanmışdı. BMT-nin Livandakı müvəqqəti qüvvələri bunun qəsdən törədildiyini bəyan etmişdi. Təşkilatın baş katibi sülh məramlarının hədəfə alınmasını qınayıb, onların qorunmasının vacib olduğunu vurğulayıb.